Salamünaleyküm, hər birinizi xoş gördük. Yeni bir videomuzda sizlərlə birlikdəyik. Videomuza başlamazdan öncə sizlərdən xahişim videolarımızı bəyənib paylaşmağı, öz fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Hər kəsə dəstəyi üçün təşəkkür edirəm. Bu günləri sizinlə nədən danışmaq istəyirəm? Demək, belə bir suallar olur ki, yerli keçini saxladıqda onun gəliri, xərci nə qədərdir, təqribi nə qədər gəlir götürə bilərik. İstəyirəm bugün bu haqda öz bildiklərimi, öz təcrübəmi sizlə bölüşüm. Təbii ki, burada mənim dediklərim %100 doğru deyil. Amma sizlərin də əlavə, buna eləyəcək əlavələr varsa, öz fikirlərinizi bizlə bölüşsəz çox yaxşı olardı. Ümumi olaraq götürdükdə mən bu məsələyə 3 tərəfdən baxmaq istəyirəm. Birincisi, biz bu keçini hansı şəraitdə saxlayasıyıq? İkincisi, biz bu keçinin ətindən istifadə eləyəsiyik? Üçüncüsü, biz bu keçinin südündən istifadə eləyəsiyik? Ən birinciyə gələcək olsaq, əgər saxlama şəraitindən danışsaq, keçi iki formada saxlanıla bilər. Açıq və qapalı şəraitdə və yerli keçilər mənim şəxsi gördüyüm təcrübəm onu göstərir ki, bizim yerli keçi cinsləri qapalı şəraitdən daha çox açıq şəraitdə saxlamağa daha uyğundur. Çünki həm mühitə öyrəşiblər, həm onların istər süd vəzinin quruluşu, yelin quruluşu, istər fiziki quruluşu açıq şəraitdə daha uzun məsafələrə gedib gəlməyə, meşə ərazisində otlamaq, otarmaq üçün, sahələrdə otarmaq üçün daha əlverişlidir. Daha dözümlüdürlər ona. Ona görə qapalı şəraitdənsə açıq şərait daha yaxşıdır. Qapalı şəraitdə nəyə görə uyğun deyil? Çünki süd verimi olaraq cins keçilərdən daha aşağı olduğuna görə xərc daha çox çıxır orada və gəlir azalır. Ona görə açıq şərait daha faydalıdır və açıq şəraitdə saxlamağa gəldikdə isə burada nəyə diqqət eləməliyik? Keçinin sevdiyi otlaq ərazisi nədir? Kol-kos olsun, ağaçlıq olsun, yarpaq olsun, yarpaqlı otlar olsun, gəzəcəyi çox ərazi olsun ki, keçi çünki bir yerdə qalıb qidalanmağı sevən heyvan deyil. Seçici bir heyvandır. Otun ən təzəsini, ota belə ağız dəyməmiş otları yeməyi sevən heyvan olduğuna görə daha geniş ərazi olmalıdır ki, keçi orada yaxşı qidalana bilsin və ondan alacağınız məhsul da daha faydalı olsun. Və açıq şəraitdə saxladıqda demək olar ki, keçinin xərci yox kimi bir şey olur. Mən indi burada təqribi bir illik açıq şəraitdə saxlanılan bir yerli keçinin xərcini bir 100 manat götürürəm. Və 100 manat götürdükdə bunun gəliri nə ola bilər? Gələk həmin məsələyə. Əgər biz bu keçinin balasından istifadə eləyəsiksə, yəni südündən istifadə eləmirik, bala olur və balanı keçi özü böyüdür, biz onu ət kimi satıb və yaxud da damazlıq kimi satıb ondan gəlir əldə eləməyi planlaşdırırıqsa, biz bir keçidən təqribən ildə 2 dəfə bala ala bilərik. Düzgün planlanarsa, düzgün qulluq olunarsa, təkə qatımı düzgün planlaşdırılarsa, ildə 2 dəfə bala ala bilərik. Bu zaman ortalama olaraq 2-4 arası bala ala bilərik bir il ərzində keçidən. Aha, burada bir dənə dovşan gizlənibdir. Görək nə edir burada? Tam kamuflaj olunub hava, görürsünüz. Nə qədər yaxındayıq, indi hiss elədik ki, burada dovşan var. Bir dənə görə bunu nə edir burada? Bir yoxlayaq görə bunu tuta bilirikmi? Gizlənib burada. Yox, qaçdı. Qaçsın, geçsin, yaşasın. Demək, əgər biz ortalama bir keçidən 3 bala alarıqsa və bu balaları ana südündən böyütdükdə burada heyvanın südündən də çox şey asılıdır. Yəni südünün miqdarından. Yaxşı yerli keçilər alarıqsa, litr yarım, 1 litr süd verən bir keçi olarsa, bunun balası 5-6 ayında artıq satılma yaşına gəlib çatır və ortalama götürsək bir 10 kilo
çəkidə bir bala olsa 5-6 ayında, indiki bala keçi ətinin qiyməti ilə götürdükdə bu təqribən 500-550 manat eləyir. 100 manat da bizim xərcimiz idisə, bizim bir 450 manat bir keçidən gəlirimiz var. Aşağı yuxarı bunu təqribi belə hesablaya bilərik ki, açıq şəraitdə saxlanılan və südündən yox, balasından istifadə olunan bir keçi bizə bir il ərzində 300-dən 500 manat arası bir gəlir verə bilər. Bu təbii ki, yenə deyirəm, sizin o heyvana baxımınızdan, otlaq şəraitinizdən, heyvanın özünün məhsuldarlığından, verdiyi bala sayından asılı olaraq arta və ya azala bilər. Amma mənim ortalama hesablamam 300-dən 500 manat arası gəlir götürə bilərik bir keçidən. Say artdıqca təbii ki, gəlir də artasıdır. İkinci bir məsələ nə idi? İkinci bir məsələ isə biz keçinin südündən istifadə edirik. Burada da iki variant var. Birinci variant, keçinin balasını 2 ay anasının yanında saxlayıb biraz böyüdürük, sonra satırıq. İkinci variant isə keçinin balasını olan kimi satırıq. Birinci variantdan danışacaq olsaq, bu arada ildə bir dəfə bala alanda bizim yerli keçilər təqribən 7-8 ay süd verə bilir. Hətta bu daha da artıq ola bilər. Bunu bir 220 gün götürsək ortalama, bunun 60 gününü, yaxud da ki, bir 60 gününü bunun balasına versək, 2 ayını, 160 gün eləyir. 160 gündə biz bu keçidən ortalama litr yarım süd sağa bilsək, bu təqribən 240 litr süd eləyir. 240 litr süddən də biz yerli keçilərdən 45 kilo pendir ala bilirik. Çünki 5 kilosundan 5 litrindən 1 kilo pendir çıxır ortalama yerli keçilərdə. Bu da eləyir təqribən 45 kilo pendir, hətta 48 kilo pendir. Pendirin də orta qiymətini 12-13 manat hesablasaq, indiki bazar qiymətini təqribən 550 manat pul eləyir. Bir də bunun 2 ay böyütdüyümüz balasını bir 100 manata sata bilsək, 650 manat eləyir. Bizim də 100 manat xərcimiz vardı dedik başdan. 500-550 manat bir gəlir götürə bilirik burada. Burada bu birinci variantda bizim gəlirimizdir. Bunu da hesablayaq 450-500 manat arası bir gəlir, 550 manat arası bir gəlir deyək. İkinci variantı nədir? Heyvanımız, bir məsələni də deyim ki, təbii burada mən bir balanı nəzərdə tuturam. Ola bilsin, heyvan 2 bala da verə bilər. Burada artıq o gəlir artmış olur. 100 manat arada bir fərq olur. İkinci bir variantı nədir? İkinci variant isə budur ki, biz balanı olan kimi satırıq, anadan olan kimi. Yenə bir balası olsa heyvanın və anadan olan kimi satsaq, bu bir 50 manata sata bilərik bunu ən azı. Yeni doğulmuş bir həftəlik, 10 günlük bir balanı biz 50 manata sata bilərik. Və növbəti 220 gündə biz bu keçini sağacağımızı nəzərə alsaq və yenə bir litr yarım süd ala bilsək heyvanımızdan, bundan aşağısı sərf eləməz. Litr yarım süd alsaq, bu təqribən gəlir çıxır 300 litr süd deyək, laktasiya dövründə bu keçidən biz 300 litr süd alırıq. 300 litr südümüzdə 60 kiloqram pendir eləyir. Bazar qiyməti ilə 60 kiloqram pendiri bir 750 manat götürsək, 50 manat da bunun balasını satmışdıq. 100 manat bizim xərcimiz, bizim 700 manat bir gəlirimiz ola bilər. Təqribən 600-700 manat arası bir keçidən gəlir götürə bilərik. Bayaq dedik ki, o ən aşağısı 300 manat, ən çoxu 700 manat. Mən ortalama götürsəm, bir yerli keçidən il ərzində, bir ildə 500 manat ortalama bir gəlir götürə bilərik. Bu mənim təqribi bir hesablamamdır. Yenə deyirəm, bu hesablamam asılıdır heyvanın səmərəliliyindən, süd verimindən, heyvanın verdiyi bala sayından, heyvanın saxlanma şəraitindən, heyvanın qidalanmasından, otlaq şəraitindən, heyvanın məhsuldarlığını dedik burada. Yəni, baxımından, sağlamlığından bu məsələ asılıdır. Bu 300 manatla 700 manat arası dəyişə bilər. Ortalama 500 manat ola bilər. Təbii ki, burada mənim nəzərə almadığım bəlkə məsələlər ola bilər. Reallığı götürəndə sözsüz ki, bizim təsir eləyə bilmədiyimiz bizdən asılı olmayan məsələlər var ki, məsələn,
Qabaq xəstəliyi gəldi, heyvan süddən kəsildi. Heyvan mastit ola bilər, süddən kəsilə bilər. Heyvanın balası ölü doğula bilər. Heyvanın balası doğulduqdan sonra ölə bilər. Burada məsələlər çoxdur. Amma orta olaraq götürdükdə 400-500 manat bir keçidən gəlir götürə bilərik, bir yerli keçidən. Bunu işi planlayanda sözsüz ki, yenə deyirəm, nəzərə almalısınız ki, sizin otlaq şəraitiniz varmı keçiyə uyğun olaraq? Bu varsa və il boyu keçi gedib qarnını doydura bilərmi? Az bir qida ilə, az bir xərclə əgər bunu ili başa çıxa bilsəniz, təqribi belə bir gəlir götürə bilərsiniz. Sizin də əlavələriniz varsa, mənim demədiyim, unutduğum, yadımdan çıxan, bilmədiyim məsələ varsa, onu da bizlə bölüşsəniz, həm biz məlumat almış olarıq, həm də bizi izləyənlər də bu barədə məlumat almış olar. Bugünlük bu qədər. Təşəkkür edirəm. İnşallah növbəti videolarda görüşərik.